sentyabrın 27-si ölkəmizdə anın günü kimi qeyd olunacaq. Prezident İlham Əliyevin 2 dekabr 2020-ci il sərəncamına əsasən vətən müharibəsində qəhrəmancasına döyüşmüş, ölkəmizin ərazi bütövlüyü yolunda canlarını fəda etmiş əsgər və zabitlərimizə, bütün şəhidlərimizə dərin ehtiram əlaməti olaraq hər il sentyabrın 27-si Azərbaycanda anın günü kimi qeyd ediləcək. Ruhun şad olsun, cənab general. Uğrunda can verdiyin torpaqlar himli azaddır. Qisasını nümunə olduğun oğulların layiqincə aldılar. Hər zaman Azərbaycan torpaqlarında vətən uğrunda döyüşməyə hazırdır. Ali Baş Komandanın əmrin gözləyir. Necə yazdan danışım ki, vəziyyət şaxtalı qışlı. Necə mən bayram edim ki, bir ananın gözü yaşlı. Bir şəhid vermiş ananın, ürəyin heç nə unutmaz. Onları heç kim unutmaz. Sigaret bir-birinin ardına qəndən calanarmış. Atanın qəlbi yanan, ateşə barmaq da yanarmış. Bu yanan qəlbinə bir söz, nə də bir cümlə soyutmaz. Onları heç kim unutmaz. Onları heç kim unutmaz. Dərdi yazan sanmaq mı olar? Otsuz bu qədər yanmaq mı olar? Siz can verdiniz, bizlər yaşayar. Heç haqqınızı danmaq mı olar? Bu dərdi yazan sanmaq mı olar? Otsuz bu qədər yanmaq mı olar? Siz can verdiniz, bizlər yaşayar. Heç haqqınızı danmaq mı olar? Siz can verdiniz, bizlər yaşayar. Heç haqqınızı danmaq mı olar? Necə yardan danışım ki, birinin gəlmədi yarı. Döyüşlər başlayandan bu yana düşmənin çoxlu sayda canlıdır rəsmi və döyüş texnikası məhv edilir və məhv etməkdə davam edir. Cənab Ali Baş Komandanımızın dediyi kimi, Qarabağ Azərbaycandır. Azərbaycanım deyək. Ölkəm! Qarabağ Azərbaycanı! Hər şey vətəndir. Hər şey.
Bizden koruyan Allah'ımızdır. Başka bir şey. Sen videoya. Babayla ermeniler kaçtı babayla. Bir tane git gelir oran gelir ki ayrım gelmesin. Narahat olur. Salam bre. Bəli, halk hazırda biz. Döyüşdəyik. Narahat olmuyor. Yığacağım özüm. Bak bu da mən. Bunu uşaqlar seçmişdi ama adi vaxt düzmür. Gözel çamandı sən gələdə. Vətən, torpaq. Torpaqlara alıp gələcəm evə. İnşallah, inşallah. Sən andı. Bir ağzama. Geç. Özüm dedim, rahatlar. Kimsə ala bilmədim o kadar şey var. Çox kasıb uşaq. Gördüyünüz kimi İlyas ulan qoyub qaçıqdı. Yağış var. Şehid oldu oğlum, göremedin toyun. Sil gözün yaşındaki vatan sağ olsun. Gözü yaşlı yârim, kalmayıptı halim. Bu dünyadan köçtüm.